دوري علي. لا اله الا الله. يا ولد حسين يا علي. يا علي. يا ولد طب جوال. يا ولد. يا ولد حسين. لا اله الا الله. لا اله الا الله. لا اله الا الله. لا اله الا الله. يا علي عندي خير علي. لا اله الا الله. دني انت دني انت دني. Bugün səhər saatlarında İran İnqilab Ordusu qüvvələri ABŞ-ın İraqda yerləşən Ərbil və Ənbar şəhərlərindəki ABŞ hərbi hava qüvvələrinin bazalarına raket zərbələri endirib. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump hər şey qaydasındadır mesajını verərkən İran tərəfi 80 ABŞ əskərinin öldürüldüyünü və hücum zamanı İraq əskərlərinin itki vermədiyini açıqlayıb. Açıqlamada İranın həmin hərbi bazalara ballistik raketlərlə zərbə endirdiyi bildirilir. İran hökuməti Qasım Süleymaninin intiqamı alındı mesajını verərək ABŞ-ın İraqdakı Ayn Əl-Əsad hərbi hava bazasına raket zərbələri endirdiyini bildirib. Pentagon edilən hücumla bağlı açıqlama verərək İraqda yerləşən ABŞ bazalarına 12 ballistik raketin atıldığını və bu istiqamətə iş apardıqlarını açıqlayıb.